Fevralın 25-dən 26-sına keçən gecə idi. Uşaqlar sakitləşib yatmışdılar. Dəhşətli savaşlarda da düşməndən belə amansızlıq gözləməzsin. Onlarsa bizə qonşu idilər. Quldurlar silahlı, biz silahsız. Şaxta qılınç kimi kəsirdi. Mühasirədə idi. Qaçmağa yol yox idi. 613 dinç sakin. 63 uşaq, 106 qadın, 70 qoca amansızlıqla qətlə yetirildi. 487 yaralı, 1275 əsir. Şəhidlər verdik. Arxalandıqları qüvvələrin fitnəsini gördük. Mən şahidəm. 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 Mən şahidəm.